kanala abunə olmağı və bildirişləri açmağı unutma. Mağara. Getdik mağaraya, mağaraya, hu, mağaraya, ha. Məndə oyunda FPS niyə düşdü, hu. Oho. Taaaq, gözdə qoy zəhərdən biraz yığım. Mən onda yazam, doşan şeylə yığadın, nə? Yox, nə doşan. Nədən yığadın bəs? Allah nə bilim, balaca bir şeydir, onu götürürəm, onunla yığıram. Ha tərəfə gedirik. Ada doşan şeydir o. Ha. Mən də yığdım, indi nə yersən soram bunu. Onu... Hər ovza düzəldən də. Dayan, çöplü, çöplər yığ, çöplü sok nə idi bu ya? Çöplər yığ özündən. Bizə çöplə... Məndə polunu deyil. Məndə 20 dənə olur da yığmaq. Necə olur ya 20 dənə? Amıq dedim da 2 dənə doğuşan, bir də o poxu şey eləyirsən. Gözü su doludur. Ay bilə, nəysə kirli su da amma yox. Amıq, mən o doğuşan şeyindən götürmüşəm, böyrkəni yığa bilirəm. Aha. Amma o şeydən yox deyəsən, oxu 20 dənə yığamıram, 10 dənə yığa bilirəm maksimum. Bu mağaraya deyin. Uy be, buna da var. Ha ha ha. Onun içində katan olacaq. Getdik. Olasınız ki, ona idam. Nə bilim, ə, ya gir mağaraya bilə, heç nə görmürəm, göz görmür. Nə gözə? Tak, sağa sola düz dancaq yol. Bilmirəm burasını. Bu göydəkilər barmaq. Sən öl göydə barmaqlar var. Barmağa dəymə barmaqlayarlar səni gözdə. A, əl tapdım. Bir dənə də əl tapdım. Çox getmə, çox getmə, çox getmə. Burada iki dənə yol ayrıca olmalıdır. Onun birində canavarlar olmalıdır, birində isə yaxşı yol olmalıdır. Əni, niyə, yiyək onu? Nəyi? Heç bir şey, heç nəzə xalıram. Tak, əllərlə yol düzəldiblər, bizə ki, gəlin bu tərəfə. Amma xəqiqətən iki dənə yol olmalı, bu nədir? Hə, hə, Noah bizdə YouTube-da girib harasa nəyəsə baxıb. Ona görə bilir ki, burada katana var. Ama böyle pis değil az, bir izaj kal kaynan. Cizden ey belki ha. Eşitin, ses. Aa, o kaçta gelir. Belki eline fakir alasan, ya silahını yandırasan. Elimde elinize diyen, ya silahı da... Gel. Gördün onu. Öldür bile. Ohohoho, düz başından vurdum. Aparıb bu qaçaq bunu, yoxsa incə? Hala yox, sən yandıraq. Ayda de, ip. İp, ip. Məncə burada yekəs də var. Arxandan gəldi, arxanda. Hə, mənə bıraq sən bunu. Hala. Ona tez ölür, nəsə. A, bu niyə belədir, bu niyə qurumuşdur, sarımsaq oxşuyur. Bundan bir dənə də olmalıydı, sonra deyəsən iplən düşürük. Aa, yanğın var burada. Gəl, parça var, istəmirsən. Gözdən yağmına gələr. Şimdi. Tanış, onu axtar, səndədir siyahı. Necə axtarım, maraq seni axtarım. Siyahını əlinə al. Ayda, siyahı ilə axtarır. Tak, bilə, burada bir tərəfdə kəllə lampası var, eşsən. Bir tərəfdə də hava heçinə, ay bilə, yan keçdi. Biz deyəsən iplən qalxmalıydıq. Qalxarıq, gözdə buraları kəşf elə elə. Burada bir dənə ip var. Bu taxta qırılır deyəsən. Bir dənə də kağız tapdım, gölməl var. Hə, bax, uşaq rəsmi. Hə, qırılır bu taxta da, taxta olmalı, məncə qırılmalıdır. Katana buralarda deyəsən. Katana tapsam mən idi, hal bax, sənə deyirəm. Haa! Aaa! Maa bax, ee! Əslində, hə, 2 dənədir! Özüm də adam, ee, blə, az qarına niyə döyüşə girirəm? Gücüm çatmır. Əsin yoxdur, oxuyar 3 dənədir. Ay, blə, döydülər, zirehimi saldılar. Mükəmməl zirehimi məhv elədilər. Həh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 ə
Gözlü qoy, yemək yeyim. Götürdüm yemək. Əla. Taqqı ya, katanan sən niyə götürməlisən? Başa düşməm. Bir dənə olsa da. Əslində götürəyim, mən katanasla oynayıram. Oy qəbə, bunlar nədir belə, nə qədər şey çıxdı? O, şeylər idi, biz bunları döyənə qədər. Bəlkə sümük yığaq, ə? Götür parçaları. Götürdüm parçaları, gözdə, ə? Gözdə. Gətirəm meyitləri. Gətir, mən sümük istəyirəm. Burada yandırdın, ola. Onu dedim ki, sana material çox yıx, lazımdır özündən götürmək material. Bir dənə əslində meydi qaldı, o harada həbtanı. Mən sümü istəyirəm, mənim zirəhim bir dənə qaldı. Mən öpşəyimi də saldı. Gəl birbirimizə nəsə bölüşə, yeməyin var sənin. Mənim, əslində... Qoyun pişsin də, ala. Ala, iyrənmirsənsə qoydum meydlərin yanında. Ağlaş. Mən onu da qaçışdırdım, ara getməliyik. Ə, məzələnsən, sən doluyubsan məni. Burada su var, su ilə içəri girmək üçün paltar lazımdır, ondan yoxumuzdur. Əslində, belə küncdə bir yerdə olmalıdır o paltar. Bax, gör onda. Aa, tabletka var burada iki dənə. Mən götürdüm onları, sorum. Nəyə, dibə düşək, yoxsa başqa yerə gidək? Bəyəxki yerə gidək, bəyəx ən birinci olsun. Ay, çüdüm! Suya, yoxsa quruya? Yerə, ay bilə. İp nə? Quya düşmüsən? Aşağı düş, gəl. Qalq yuxarı. Gəl. Ay, yox, oranı bilmirəm. Ay, axşı, onda aşağı yuxarı. Yenə gör, oralarda nəsə var, gəlim. Bir də yenə düşmək var, bir dənə də düşmək yeri var. Ay, yox, katan olsa yuxarılarda olacaq. Bizim məqsəd indi katanan götürməkdir, başqa... Katanan götürüb eşlə, gedək şeyə də o sayı tərəfə. Ay, nə qədər parça var, hə? Amma, mən onları götürmüşdüm, axı, səhə bir də gələdir onlar, yəni. Ay, yəqin ki də. Burada bəzi resursları yarı böllük, bəziləri, amma yox. İnşallah katanandan da ki dən olar. Xeyirlisi də, bir dənə olsa sən götürərsən. Olmasa da mən verərəm, nə onu. Yəni, mən təsadüfən götürsəm. Allah, şey tapdım deyəsən. Saat. Gözdə. Saat varsa, mənə verməni şey cəldim, bomba. Ardan tapdım, ola. Yox, saat deyilmiş, qəhbiləriymiş. Amma, deyil saat, saat, qolunda saat, gəl, qolunda saat var adamın. İzalim. Götürdün də, saati niyə götürmədin? Götürdüm saati. Aa, onda mən də götürə bilirəm. Deyirəm də, bəzi resurslardan iki dənədir burada götürmək. Ayda, yemək istəyir. Hamısının qolunda saat var, hamısının. Ciddi sən? Haa. Deyirəm, amma göstər başqa kimi qolunda saat var. Bütün hamısında, bu deyib arxandakının. Göstər də, gözlə. Ala, burada bir... Balaca iqruşqa tapdım burada, robot künçdə, gə göt səndə. Mən niyə götürəm ki? Ay, saç lakı götürdüm. Sö, saçım dağılmayacaq. Nəyəm düzəldirsən? Mənə düzəldə bilərəm, nəyəm düzəldirsən, de görəm. Deməli, saata. Nədir o? Nə qaldı? Qəpik. Qəpik yanı. Qəpiklər o tərəfdədir. Dərmanın yanda, radyonun yanda, nə vəlim? Tak, gözlə. Zabint. Soram nə, butulka. Nə qaldı başqa? Kağız, puldur bu, pul istəyir bu. Saat adlaydı, hə? İncəz buradaydı saat. Şey nədir? Birincisi nədir? Ən birincisi, istədiyi ən birinci şey. Məndə alkoqol qutardı. Amıq, nə istəyir bomba üçün? O 5-ci şey nədir? Mikroskim, mikroskim, izolenta, alkoqol. Hə, dəvrək qarşı. Mən düzəltdim bombanı. Mən də düzəltdim, məndə 2 dənədir. Kafa bombası nədir? Başın içində, yapışqan patlayıcısı. Yapışqan nədir? Harası yapışdırırsan? Kimisə başını lazımdır götürmək. Mən yapışdıranla irədim, cəmatın üstündən yapışdıracam. Mən də.
O şeyin üstünə yapışdırmaq lazımdır onu. Nəyin? Yekə gəlir ey nəhəng bilə. Apar məni bəy əfəndi. Parça var var heyvan kimi. Harda dava da yaxşı. Nə qədər parçan var sən? 100-ə yaxın olar ev. 122 dənə də məndədir. Hardasan? Arxaya gəl arxaya. Hə. Buydu. Sən çıxsan birinci mən. Ya çıx. Fərqi nədir? Fərqi yoxdur əslində. Davay. Çıx da çıx. Ay bilə nəfs qalxsan hə. Qurt kimi bilə. Sən niyə baxırsan bilə? Qıraqdan görürsən. Acmışam ya, bəlkə yeyərdik sonra. Ə, get, şokolad açdır. Katana kimi... Oy bilə, amıq yox, düşək, düşək, axşam deyirsən görsən bir. Amıq düş! Düş! Nə var orada, qabağıma nə gəlir? Qabağıma qırmızıdan çıxdı, qabağıma qırmızıdan çıxdı. Ha? Canını apardı. Nə? Hə deyəsən. Oy bulə, qırmızı sifətimə bax, deyə bildiyim. Onda bir dənə biz düşməliyik. Niyə? Çünki yanındakı iplə düşürdülər kim orada. O bilə nəsə tapdım, mikroskem. Kompüter qırdım, deyirəm də. Ə, uju. Oy, bulə. Gəl. Nice, gəl, düş. Düş daha özün. Neyisə, olsa. Niyə, amıq, acam ya, amma. Yemək gətirmək yaddan çıxıb. Ə, dedim, qoy, sadəcə şokolad verim. Ver də yaxşı, nə olur, nə olmaz, ver. Hala. Ver sən qol, ver mən sən qol sağda verəcəm. Hala. Alkoqolun varsa alkoqol ver birbaşa. Qulaq as, sual, şey söz... Taktika deyirəm sən. Əgər aşağıda da nəhəng olsa, nə qarırıq? Sənin fikrini dağıdırsan, mən bomba atıram, yapışdırıram ona. Görməyəcəyik axı, götür, hə. Gözdə, görəcəyik, görəcəyik, niyə görmürük? İnansan qabağına çıxanda o gələrsən. Gözdə, qoy da mən şey eləyim. Qətik. Ay, yoxam qalxıram mən. Tak, gözdə. Sadı bombanın arxasına qoy bilər. Düşürsən sən. Gözdə, gözdə, yox, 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 düşməmişəm, gözdə. İzolenta, gözdə bir dənə qaldı, qəpi, sirkuit. Düşürəm. Orada iki mərhələli daha düşmək, sonra düşürsən, ikincinə düşürsən. Yaxşıdır, babu yaxşı oldu. Burası aşağını görmürəm də mən. Sən düş axıra qədər. Okeydirsə hər şey mən də düşərəm. Sən də şiflən düş. Okeydir hər şey. Bilmirəm. Ha, çatdım, gəl. Gəl, gəl, gəl. Gözdə, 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 gözdə. Gözdə, gözdə, gözdə. Sudan səs də gəlir. Haradasan? Mən biraz da şıxlı eləməyə çalışdım buranı. Nə gördün sən lan yerdə? Xat. İsa Musa sən bizi qutsa. Harry Breezer burada olmalıdır, bax suyun altına gəlməyə deyəsən. Buralarda bir yerdə olmalıdır. Tanada bu belində. Mən ki suda üzmək üçün paltarı tapdım. Hə də mən də tapdım. Qabağındakını. Ta, Harry Breezer.
Geyinirsən. Suyun içine getmek istəyən. Mən də görsən ondan. Mənə bax. Ha. Bunu verim sənə. Nəyi? Mən sənə görmürəm bax bunu. Bir dənə sənə geyin. Məndə də var da, bax var. Ha. Çıxar. Çıxardım. Nə suya girək yoxsa yox? Bir şey deyim sağa, bunu belə eləyirik. Bu nədir? Yatağa. Mən burada qəşəçini save eləyirəm. Gəl onda məndən. Burada girək. Hara? Mağara, burada yer var idi, oradan qaçdıq, girmədik yora. Nə deyə var bura? Bir dəqiqə. Krater bu tərəflərdə deyil də bura. Aa, buradan gedmək olunmuş ki sudan. Gəl, gəl, elə qutarmıyıq mağara. Harada? Dinamit. Fonar. Şokolad. Paltar. Dinamit. Bana sen öl, ben de. Fenerim var ya, fener tutaklar mı? Burada, ne gözde, fenerim var. Ana. Nasıl bir ne işe yarayacak? Işıklı elektrik testleri, craft, ışıklı motor yayı, yayla birleşir. Hə də burada oxuma atacan. Hə nə şey? Mən şokolad yedim burada çoxlu. Əcazsan da ona görə. Mən niyə tapanmadım ondan? Ay bilə. Nə lan bunlar? Yürəklər, böyrəklər, orqanlar. Orqanlar. Dın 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 dın. Özün oxu da, mahnı oxu. Dilinlə oxu. Biz gedirik evi. Evi nə? Evi də evi emi. Ehaya. Evimizə. Başa düşürəm, gir kütükləri yığ 6 dənə. 10 deyir dənə, yəni 6 dənəsi qalıb tikiliş üçün. Küncdə göstərirəm şey, kisin gəl gətir. Biri burdadırsa. Ay bilə şey. Dələ aşağıda dələ var. Ə dələyə s***. Dələ qədər mənasız heyvan yoxdur oyunda, gəl. Mən ona vurmalıyam burad. Elə yeriyən hər şeyə vurmalısın sən. Təbrik eləm, evimiz hazır. Yarış suyun altdadır. Ay bax. Buna bax. Dur burda. Mənə yandır, aslan da ancındır. Nətərdir, brad. Fox kim? Və deyəsən limitsizdir ya bu. Biraz sola al, biraz sola al, biraz sola al. Bildim, çəkiz işarəsi nədir, çəkiz işarəsi. Çəkiz işarəsi odur ki, yarımçıq nəsə qalıbdır. Çəkiz işarəsi bu tutmada evi yatağı tikməmiş axıra qədər. Gəl, gedək bunların evinə baskın eləyək bilə. Dorşan var burda. Harada sənə? Olululululu. Götürək bütün qəlmətlərini. Burada save eləməyə yer var. Ətağa yatmağa da yer var. Bildim də çadırdır. Kərtənkələlər də var ya burada gözdə. Ah gəlir ha, bir dənə, iki dənə alov atan var, üç dənə. Sahil tərəfdə. Biz gəldiyimiz yerdən. Hə. Uy bə, o təşdədlər bizi. Arxalı qabaqlı gəldilər. Ay, birləşdilər. Çoxdular, o dörd dənə, bir səkiz nəfər var. Gedək arxalayca. Məncə yox, məncə evlərini qurdalıyaq hələ. Yox. Görsək ki, təklənirik, qaçaq qaydaq. Aha. Gəlirlər. Qaça-qaça gəlirlər.
Gəl. Bir dənə gəl arxaya, gəl arxaya. Hətta sahil boyunca çıxıb gedəcəklər, bizə vurmayacaqlar. Gəl, mən üzə oradayım. Və üstümə gəlir. Təklədilər mən, gəl. Elə deyirsən ki, təklədilər, yanındayım da. Ay vurdular mən öldüm öldüm. Öldüm. Ara ölsən davam meydin götür getdik qayıq apar. Öldürmüsən kamısını? Sən silahın yerdədir. Yenə öldüm. Davay, gəmiyə minirik sırası tez. Adad gəmi. Nə bə, səndə bu ət aslan yer normal görsənir. Nətər, hə, nət ki. Ha, yo, havada biraz uçur ətlər. Hə, istəm ol, onda eynik. O gəmidə qoyduğumuza görədir bundan. Gəmidən qoyduğumuza görə, əsas odur qalsın. Bir dəqiqə geçsək çox güclü dava olacaq, bilirsən də. Az-az gələyənə görə bir-iki nəfər gəlirsə. Oy be, am acamiyə, ap acamiyə, ap ac. Ap ac nədir, am ac. Ap acı başa düşərdim, am ac nədir be, yaxşı. Az olanlar bilər, brat. Tak, gəl sol tərəfə, gəl bura. Bizdən qorxu qaçılır, bunlar, gəl. Təzə görmədikləri adamlar ıxtılar, iyi. Gözdə. Dörddür da, dayı dörd, beşdir. Amıq, amıq gəlirlər. Mən ikisini öldürdüm icə. Bunun bağlıda balta var. Nə vurdu? Qaçdım. Dava ya, odun qır bilə. Odun qır bilə. Çubuq qoy bura. O, gəldi. Madafaka bilə. Kimsə yenə hangırır, biləsən. Çoxdurlar buralarda, qoy yandır bilə. Nə oldu? Niyə yanmır bu? Ha. Niyə yenə gəlir deyəsən, yoxsa yox, quşdur. Başqa yoxdur. Gəl bura, bu evlərə girək gəl. Dana biri buradadır meydi. Öldürdüyüm, birinci öldürdüyüm, gəl. Top var. Aa, qumlara ilişmiş şaqrat zad var, burada. Haa, hanı? Bak, qumda falan nəsə var. Gəl amıq, gəl. Ziyafət var, gəl. Mən burala evləri gəzirəm. Nəsə var evlərdə? Yox. Burası nə gəzirsən? Ki nəsə baxım görüm var ya yox. Çox pis qorxusan. Mənə var, bir şey maraqlı deyə bilət.
Nədir belə? You are cold. Uy, biraz paltarı dəyişəcəm. Bizim kitabçamıza oxşar kitabça. Mən də acam. Yemək götürdüm. Yaxşı. Oy, çox püsüşüdüm, çox püsüşüdüm. Çubuq qoy 2 dənə. Yoxu muymuş? Davam elə onda. Təmizdə aşağı. Heç nə görmürəm. Düşdüm. Gəl də. Ha. Şey alın bu. Uy bilə, xeyli düşməli. Oy bilə. Buna da. Kim ümumiyyətlə buranı necə girir? Demək ki, bura qədər gəlib peşə tapmayacağıq. Bu nədir? Resept tapdıq biz. Nə resepti? Burada oxatan olmalıdır ardasa. Crossbow, hə, crossbow şey. Nə deyə bu? Nə işə yarayır bu? Mənə də maraqlıdır, hələ ki müəyyən eləməmişəm. Crossbow oxları var burada. Əssalam. Bir canavardan da olsa nəsə gəlsin qabağımıza. Ora bura vur görək, nə fırq yəni heç nə yoxdur. Baxışda. Öpürəm. Dayan, bu... Yuxarı nə bil, qırıla bilir, yuxarı, yoxsa yox. Yerə bax, nə bilim, haqqdasa nəsə ola bilməz bu qədər olsun. Tema bilsəm nədir? Sən öl, təzə resept tapdıq 2 dənə. 2 dənə anyək. 2 dənə. O vərəqlər reseptlər imiş. Aç kitabçanı. Hə, hardadır? Harda yerləşir o? Ən sonda plus var 2 dənə. Ən solda? Ən sağda. Lan sonda, sonda. Aşağıda? Yuxarıda seçirsən növləri. Ən yuxarıda plus işarəsi var 2 dənə. Məndə gəlmir baxın, ən növləri. Hə, B düyməsini açdın. Ha. Yuxarıda görsən rəngli şeylər var. Qırmızı, sarı, ya, mavi, yaşıl. Be, ha, ha, ha. Ən sona get. Pils, ha. Silindir nədir ki? Uçmaq üçün. Buy. Tower-a bax sən bir dənə, Tower-a. Bilət, mən Tower istəyirəm. Tower nə yəni? 317 nə də, axıyarsan sən. Mən Tower istəyirəm. 317. İnansan yığaram. 317 nədir ki? Nəyir bu tavır? Kəllə asırsan da prosun üstündə. Bu kağızdan mən, hələ bu kağızdan 2 dənəsi də var. Mən şəxsən uçmaq istəyirəm. Yaxşı bax, buralarda gör, mən də uçmaq istəyirəm. Gör kağızlar var buralarda. Mən baxıram da bayaqdan hər yeri axtarıram ki, çıxış yolu tapa bilək. Bələ, belə mağara tapmaq lazımdır başqa. 2 dənə kağız tapdıq, çox önəmli kağız. Çox baba tema tapdıq, valla. Nə valla? Düşür aşağı. Düşək aşağı. Aşağı, hə. Niyə həmişə bindi mən? Dak, hoba! Getdik.
Biz o vaxtı niyə belə mallıq edib girməmişdik bura? Nə bilim hə. İkinci dəfə gəldik bax. Dərmanlar var yerdə. Hanı? Nə bilim götürdüm gör. Deyir çoxdur. Sən o sumkamda nələr yoxdur ya amıq? Oğraşdı, katana burada olacaq, elə hiss edirəm. Sumkamı açırsan sən öl, sumka elə bil obadır, oba market. Amma hələ bu nədir ki, bir dənə yüksək səviyyələrin gir sumkasına bax. Görmək olmur ki, nəni hardadır. Bizə, mən bu dəqiqə elədi, sən bilmirəm. Elə olmaz. Təxmin elədi, sən öl. Yəni çox, görmə sən batareykanın daşların yerini bilmirdim heç. Amma suyun suda çıx, biraz hava al. Hava almaqla deyil, balon dəyişmək söhbətidir. Oy, belə üşüdüm. Bu nədir? Ola, balaca bəbəşqalar. Hanı? Oy, belə sən o bu nə mənim sən? Aha, balaca bəbəşqalar buradadırsa deməyə yekə dədələr də buralardadır. Soda, iç. Mən də vurdu, sən öl. Hala, pox bilə. Ayaqlı pox. Şokolad var burada. Soda iç, o qədər sodan var ki. Məndə də şokolad 14 dənədir. Şokolad. Sö, başqa işlə, getdik. Ha, burada hava balonu var. Çubuq da var idi. Hava balonu işlət birini. Necə işlədirəm ya? Hava balonu üstündə sağ düyməni vursam və salam. Ana baba. Hə. Suda da ola bilər ya, bəbişlər üzə bilir suda. Necə öldürəcəyik bəs suda? Bəbişlərdən həmişə zəhləm gedir də, görsəm bilə, oyunda sübut eləyir. Ə, drop ban ə burda. Yaxşı, Baby Yoda istisna. Ha bilə, Baby Yoda, Mandaloriandakı o Baby Yoda, vabşiyə də bilət, o... Ha, nə təlizdir, nə sən qabaq elə? Üçüncü qabaqda tullandım suya. Hə. Baby Yoda istisnadır da, brat, o. Uğraşdı, oyunun tonu ilə bir dəyişdi. Player at görüm qabağa. Aaa! Şey, bu, bilsəm nədir? Bunların müəssisəsinə giriş. Ortada heç nə qoyma, bura heç nə qoyma. Ora nə qoysan itəcək. Qoyaq da bir daş qoyaq geçsin. Ödə daşlar nə qədərdir bura? Ay bilə, orada nəhəng olacaq. Gidəyə yoxsa yox? Gözdə. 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 At hər küncə birini. Ə, bir pox yox idi burada. Hər küncə birini at bilə. Bibliyə götürdü. Mən də. Mən amma kilsənin terçorunu tapmaq istəyirəm. Su balonları var. X**** qədər su balonu var burada. Kəndir var. Ah! Şey! Balta tapdım. Nə əsas idi o ilə? Balta tapmaq səsi. Ə, heç nə, fəsio, flayerlərlə baxdıq, mağaranın künclərini tapdıq. Mən burada balta tapdım. Paslı balta. İplər var, hə, iplər var. İpləri götürmüşəm, paslı balta götürdüm mən burada. Dəqiqə başı zirzibil tapır, paslı balta hanı? Mən də götürdüm, götürdüm baltanı məndə. Onda deməli, ikimiz də götürə bilirik onları. Güclü şeydir hə, bu paslı balta.
silah. Aa, şey kırmızı baltaya nispeten güclüdür. Tapdığımız iki şey silah oldu, onu da buradan. Mən ha mən məncə. Məncə deyəndə yəni hə də başqa. Burası da bir dənə onun speedini artırmalı. Speedini. Zata bloku babatda. Bunu dişlədim hələ ki mən biraz. Yo, dişlər çox şey eləməm. Mən şey butulka qoydum onu. Ay belə, bunun şey qutarıb ki. Işığımın zayətqası qutarıbam. Daş qoy. Qoydum, prosto bir dənəsi qaldı. Məndə 5 dənə daş var, bilirsən. Necə olub o 4 dənə, 5 dənə. Gəl görə hələ burada nəsə başqa şeylər var. Parçalar var burada. Yox, yox, yığmışam parçaları. Çəkim sənin. Amma burada qapı var deyəsən. Harda? Osu bu gəldi. O gəldiyimiz yerdə. Ax. Ay orada qapı var ha. Harda? Sən getdiyin yerdə yoxdur. Yox, su ilə üzmək davam yer eləməyə yer var. Ha, gedirik. Gəl də. Taxım da, taxım gözdə. Nəyə taxırsan? Ha, getdik. Mə baş şeylə də girə bilərsən ha. Gördün qorxulu bir canavar gəldi. Ki şeylə. Amma qorxmuram ey canavardan. Tək qalmaqdan qorxuram. Yəni saç spreyi ilə də girə bilərsən. Uyub da buna da belə. Saç spreyi ilə bir nəfər yox. Saç spreyi alınmır. Saç spreyi onu yandırır elə. Bizə partladan bir şey lazımdır. Belə gəldiyimiz yerdən çıxmadıq ki biz. Yox. İp var am. Həm də ora qapıdan gəlmişdi axı. Da, şiftlə basanda tez çıxır. Gör nəsə var orada, nəfəs alan, yeriyən, qaçan, qışqıran. Vergi verməyən. Suya girmək. Yenə su. Hə. Amma ikinci mərtəbədə nə tər su olur? Var da, mağaradır. Mağarada hər şey olur, eləmi bilə? O qədər suya girib çıxandan sonra müzajqal keçdiyir, deyir, mağaranın üçüncü atlasıdır. Amma suya girib çıxmaq bir kənara, müzajqal qan benzini qutarmır vəb şey. Amma bir şey deyim sağa, biz elektrik mişarı tapsaq, məndə 4 dənə qaz şeyi var. Qaz balı məndə, var. Məndə də 5 dənə. Səndə 5 dənə? Yep. Birini sən ardan artıq tapdın məndən. Nə malayı, bə attım da. Ümid edirəm ki, silahlar burada 2-2 verirlər hamısını. Aha. Əslində bu oyunda belə də lootun bəziləri tək-tək deyir, bəziləri 2-2 verir. Yox, bu silah özəl silahlardan birini 2 dənə versə, bəziləri 2 dənə olur. Ha, putana. Amma çölə çıxdıq. Ha, buna da göllər şey var, alan var, quşmuş. Ördək. Harad amıq bu. Çöblə. Çox bilinmədiyi bir yerə çıxdıq ha. Amma indi xəritəmiz olsaydı əlimizdə. Sənin xəritəni tapdın mağaranı. Tapdınsa gedək. Amma biz qayıtmalıyıq o ipdən yuxarı qalxmalıyıq o xiyarı öldürməliyik. Baxmaq istəmirsən burada nə var nə yox deyə. Mən bilsəm nə qarmaq istəyirəm. Gəl belə eləyəm. Mən uzaqdan quşları öldürüm, sən də ged onları yığ. Mən də öldürə bilərəm. Mən yığa bilmirəm axı bunları. Sana. Bələ, nə baba ölürlər, hə? Hə, düz deyirsən, yığmaq olmur. Haradasan, hə?